Bugün mən sizlərə cemli piroqun hazırlanmağını göstərəcəyəm. Bunun üçün bizə lazımdır 200 qram ərinmiş kərə yağı, 2 ədəd yumurta, şəkər tozu 200 qram, 2 qaşıq qatıq, 1 çay qaşığı soda, vanil və lazımınca un. Çay sodasını qatığa əlavə edirik. Yemək qaşığı qatıq və çayın soda, 1 çay qaşığı çayın sodanı bura əlavə edirik. Vanilə əlavə edirik. Və burada 500 qram un var. Yavaş-yavaş əlavə edirəm. Ələ yapışmayan bərk xəmir yoğuracağam. Lazım olsa yenə əlavə edəcəyim. Təxmini mənə 600 qram un lazım oldu. Ələ yapışmayan xəmir yoğurulmalıdır. Artıq lazım olmayacaq. Xəmirdən balaca bir hissə götürüb soyuducuya qoyuram. 10 dəqiqə soyuducuda qalmalıdır buzluqda. Üzərinə əlavə edəcəyəm.